sənə deyiblər ki, məsələn, Allah deyib namaz qıl, sən istəyirsən, məsələn, nəsə eləyəsən, o işlərin dalıcan gedirsən, namaz qalır burada, əmələ gətirmirsən, gedib o işlərə də çata bilmirsən və yarımçıq da yoldan qalırsan, peşman. Ona görə onu ki, eləyə bilmirsən, heç olmasa, nədir, səndən istənilən elə. O ki, eləyə bilmirsən, onun ardıcan gedirsən, sabah ona görə heç cavab verə bilməyəcəksən. Amma onu ki, səndən istəyiblər, onu eləyirsən, əvvələn ondan sənə niyə deməyəcəklər, niyə eləmirsən? Əksinə deyəcəklər, sağ ol, gəl abi, onun ləyəndə üstündə mən verirəm. Bu yandan da ki, birdən soruşsalar, deyərsən ki, sən istəmişdin, mən də elədim. Sən demişdin, namaz qıl, mən də qıldım. Sən demişdin, oruç tut, mən də tutdum. Sən demişdin, qazancından xums ver, mən də verdim. Həccə ged, mən də getmişdim. Bunları sən istəyənləri eləmişdim, Allah. Mən öz arzularımı eləməmişdim ki.